Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Dövlət orqanlarında çalışan, dövlət qulluqçusu olmayan işçilərin qeydiyyatçı, nəzarətçi, xadimə, bağban, gözətçi, fəhlə və s. şəxslərin maaşları artırılıb. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Dəyişikliyə əsasən, ali kateqoriya dövlət orqanlarında vəzifə maaşı 400 manat, birinci kateqoriya dövlət orqanlarında 385 manat, ikinci və üçüncü kateqoriya dövlət orqanlarında 365 manat, dördüncü və beşinci kateqoriya dövlət orqanlarında 345 manat təşkil edib.